Məndə olan məlumata görə İranda az qalmışdı ki, məhkum olasın. Hə, onu Allah bizi orada qutardı. İranda... Axtarışda deyilsən İranda. Yox, yox, Allah'a şükür, el məclisinə dəvət olmuşduq biz. Bizim orada yaşayan... Həmin o görüntülərə baxaq. Azərbaycanlılarımızın toyuna getmişdik. Burada salonda qadınların içində ehtiyac yox idi da, yəni o başı bağlamaq. Amma mən havalimanında... Otelin, restoranında mən həmişə başımda yaylıqda olmuşam. Çünki hər ölkənin qanunlarına, adətlərinə, bəli, mən getdiyim hər yerdə mütləqdir. Bizim ölkəyə gələn turist də bizim ölkənin qanunlarına tabi olmalıdır, yəni bu bir mənalıdır. Burada salondan çıxıb maşına otururam. Onu demişdilər ki, niyə küçədə başı açıq gəzir, amma bu salonun çıxışı idi. Bu videonu... Çox belə qabartmışlar oradakı bizim qanunlarımıza zid olaraq küçədə belə gəzim. Amma küçədə sadəcə maşına oturmuşam buradan çıxıb. Yəni, bunu biraz böyütmüşlər. Sonra da təbii ki, anlaşılmazlıq olduğunu bildilər ki, yəni, mən müğənniyəm də, yəni, sizin ölkənin vətəndaşı deyiləm. Haradasa da, misal üçün, müəyyən yerlərdə, Ola bilər. Məsəl üçün, bu səhnədir də, yəni, burada mən necə başımı bağlaya bilərəm? Və orada yalnız xanımlardır. Bəli, bəli. Xanım məclisidir. Bəli, bəli. Ona görə də... Amma orada salondan çıxanlar da kişilər var idi. Onlar... Onların qanunlarda... İranda yaşayan bizim həm yerlərimizdir. Onlar çox güclü mixmaster və aranjmançı, bəstəkar oğlan gəlmişdi. Onlar... Ölkənin, belə deyək də, çox əsaslarındandır, çox güclü, orada yaşayan müğənnilərin çalışdığı komandadır. Onlarla mən uzun illərdir işləyirəm.